izleyen herkesten videonu beğenip kanala abone olmağı xayiş edirik ve haberleri izleyerek fikirlerinizi rəy bölməsində qeyd edin. Azərbaycan Prezidenti İlham Əliyev Azərbaycan Respublikası Silahlı Qüvvələrinin hərbi qulluqçularının Cəbrayılın azad olunmasına görə medalı ilə təltif edilməsi haqqında sərəncam imzalayıb. Ox24.com-un xəbərinə görə təltif edilənlərin siyahısında generallar da yer alıb. Belə ki, sərəncama əsasən general-leytinant Hikmət Mirzəyev, general-leytinant Əfqan Nağıyev, general-leytinant Kərim Vəliyev, general-mayor Ramin Bağırov, general-mayor Mayıs Bərxudarov və general-mayor Anar Kərimov da var. Nazirlər Kabineti Azərbaycan Respublikasında 2020-ci il dekabrın 14-dən xüsusi karantin rejiminin sərtləşdirilməsi haqqında qərarında dəyişiklik edib. Ox24.com xəbər verir ki, qərarı əsasən müddətli həqiqi hərbi xidmətə çağırılan şəxslərin yaşadıqları və olduqları yerdən hərəkətinə Azərbaycan Respublikasının səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidmətinin çağırış vərəqəsi və ya tibbi müayinədə keçmək üçün göndərişə əsasında hərbi xidmətdən tərxis olunan şəxslərin yaşadıqları və olduqları yerə gəlməsinə isə onların hərbi bileti və müvafiq hərbi hissə tərəfindən verilmiş vərəqə əsasında yol veriləcək. Rusiya Federasiyası Şurasının sədri Valentina Matviyenko bugün jurnalistlərə Dağlıq Qarabağın perspektiv statusundan danışıb. Yeni Sabah az xəbər verir ki, bu barədə RIA Novosti agentliyi məlumat yayıb. O bildirib ki, Rusiya Dağlıq Qarabağın statusunu müəyyənləşdirmək üçün beynəlxalq səylərə ümid bəsləyir. Dağlıq Qarabağın statusu üçün əlavə danışıqlar tələb olunur. Biz şübhəsiz ki, ATƏT-in, Fransa Prezidentinin, ABŞ Prezidentinin Dağlıq Qarabağ münaqişəsinin həll prosesinə cəlb olunan digər dövlətlərin səylərinə ümid edirik. Hələ qarşıda çox çətin işlər var, amma əsas şey əldə edilib. Azərbaycana aid olan ərazilərin qaytarılmasını təyin edən beynəlxalq sənədlərin icrası başlandı. Bu, onu göstərir ki, burada Rusiya əsas rol oynadı. Onun sözlərinə görə, Rusiya tərəfi münaqişənin daha da böyüməsinə və yeni insan itkilərinə imkan verməyib. Bu, çox çətin bir razılaşma idi. Onu əldə etmək çox çətin oldu, Matviyenko deyib. Sunik bölgəsində sərhədlərin müəyyənləşdirilməsi üçün işlərin aparıldığı barədə sizə məlumat verilib. Bu prosesin müəyyən nüansları və çətinlikləri var. Yeni Sabah az erməni mediasına istinadən xəbər verir ki, bu barədə Ermənistanın baş naziri Nikol Paşinyan Nazirlər Kabinetinin iclasında bildirib. O əlavə edib ki, sərhədlərin demarkasiyası və delimitasiyası barədə müxtəlif mülahizələr yürüdülə bilər. Amma bu proses Sunik vilayətinin təhlükəsizliyini gücləndirmək üçündür. Burada iki yaşayış məntəqəsi var: Voroton və Şurnuq kəndləri. Bu, bəzilərində müəyyən suallar yarada bilər, müəyyən ağrılı vəziyyətə səbəb ola bilər, deyən başnazir hər iki kəndin Azərbaycana qaytarılacağına eyham edib. Paşinyan bunun ardınca bildirib ki, hökumət həmin kəndlərdə yaşayanları kompensasiya ilə təmin edəcək, vətəndaşlarımızın maraqları tam qorunacaq. Eyni zamanda Ermənistanın beynəlxalq qanunlarla tanınmış sərhədlərindən 1 millimetrdə olsun ərazi güzəştə gedilməyəcək. Bu proses sərhədlərin demarkasiyası və delimitasiyası kimi qəbul edilməməlidir. Burada məqsəd təhlükəsizlik məsələlərini həll etməkdir, deyə başnazir vurğulayıb. Onun sözlərinə görə, 10 gün sözü gedən kəndlərin sakinləri ilə söhbət aparmaq, proseslər haqqında onlara ətraflı məlumat vermək tapşırılıb. Paşinyanın dediklərindən belə anlaşılır ki, yaxın günlərdə hər iki kənd Azərbaycana qaytarılacaq. Erməni mediası isə başnazirin bu fikirlərini növbəti xəyanət kimi qiymətləndirir. Azərbaycanda koronavirus pandemiyasına görə 10 aya yaxındır ki, toyların və kütləvi toplantıların keçirilməsinə qadağa qoyulub. Artıq İngiltərə və digər ölkələrdə koronavirus əleyhinə vaksinasiyaya başlanılıb. Azərbaycana gələn ilin əvvəlində vaksinasiyaya başlanması gözlənilir. Bundan əlavə, gündəlik yoluxanların sayı günbəgün azalır. Belə ki, Azərbaycanda yoluxanların sayı 4000-dən 2000-ə düşüb. Yoluxma sayı azalma dinamikası ilə davam edərsə, martdan sonra 35-50 nəfərlə toyların keçirilməsinə icazə verilə bilərmi?
20 Yeni Sabah az xəbər verir ki, bununla bağlı professor Adil Qeybulla bildirib ki, bu məsələ o dövrə kimi yaranacaq vəziyyətdən asılı olacaq. Vaksinasiyaya başlayandan sonra yoluxma zənciri qırılmağa başlasa, ölkədə epidemioloji vəziyyət xeyli dəyişəcək. Düşünürəm ki, yəqin mart ayından sonra az insanların dəvət edilməsi şərti ilə toyların keçirilməsinə icazə veriləcək. Əgər dövlət sərt tədbirləri görürsə, deməli bu yaranan zəruriyyətdən irəli gəlir. Avropada, İngiltərədə, Almaniyada və digər ölkələrdə çox sərt karantin tədbirləri görülür. Bəziləri televiziyalarda çıxıb ağızlarına gələni danışırlar ki, hər şey açılmalıdır. Dünya təcrübəsi var. Koronavirusun yeni növü asanlıqla digər ölkələrə daşına bilər. Əgər sərt karantin rejimi olmasa, bunun qarşısını almaq olmaz. Epidemioloji ocağın sönməsi üçün karantin rejiminin tətbiq edilməsi və insanların qoyulan qaydalara əməl etməsi vacibdir. Toyların və kütləvi tədbirlərin qadağa olunması insanlarımızı qorumaq üçün dövlət tərəfindən atılan addımdır. Aydındır ki, toyların keçirilməsinə qoyulan qadağa genofonda müəyyən mənfi təsir göstərir. Hesab edirəm ki, marta qədər bütün bu məsələlər öz həllini tapacaq. Birləşmiş Millətlər Təşkilatı rəhbərliyi kompleks qiymətləndirmə missiyasını Dağlıq Qarabağ münaqişəsi zonasına göndərmək haqqında qərar verib. Yeni Sabah az xəbər verir ki, bunu Rusiya Xarici İşlər Nazirliyinin rəsmi nümayəndəsi Maria Zaxarova bugün keçirdiyi brifinqdə bildirib. Onun sözlərinə görə, missiyanın tərkibində yerlərdə vəziyyətlə tanış olmaq və köməyə ehtiyacı olanların tələbatlarını qiymətləndirmək üçün profil humanitar agentlikləri nümayəndələri olacaq. Hazırda məlum qiymətləndirmə missiyasının parametrlərini hazırlanması və razılaşdırılması davam edir. Biz öz tərəfimizdən hesab edirik ki, bütün zərər çəkənlərə profil beynəlxalq təşkilatların xətti ilə humanitar yardımları fəallaşması faydalıdır. Rusiya ilə Türkiyə Qarabağda birgə monitoring mərkəzinin fəaliyyəti ilə bağlı müzakirələri davam etdirir. Yeni Sabah az Rusiya kütləvi informasiya vasitələrinə istinadən xəbər verir ki, dekabrın 29-da Türkiyənin Xarici İşlər Naziri Mövlud Çavuşoğlu Soçiyə səfər edəcək. Səfər zamanı o Rusiyalı həmkarı Sergey Lavrovla görüşəcək. Tərəflər Qarabağda atəşkəs rejiminə nəzarət edəcək birgə monitoring mərkəzinin fəaliyyətini və digər mövzuları detalları ilə müzakirə edəcək. Azərbaycanla Rusiya arasındakı strateji tərəfdaşlığın inkişaf etdirilməsində prezidentlər İlham Əliyev və Vladimir Putinin mühüm payı var. Yeni Sabah az xəbər verir ki, bunu Rusiya Dövlət Dumasının MDB, Avrasiya İnteqrasiyası və Həmvətənlərlə Əlaqələr Komitəsinin sədri Leonid Kalaşnikov bildirib. Azərbaycan xalqı üçün uzun illər ərzində sağalmaz yara olan Qarabağ münaqişəsinin həllində prezident İlham Əliyevin müstəsna rolunu qeyd edən Rusiyalı deputat daha sonra deyib: "Zəmanəmizin ən böyük siyasətçisi olan Heydər Əliyevə həmişə heyran olmuşam. Birinci Qarabağ müharibəsinin qanlı girdabında məsələni birdən-birə qəti həll etmək mümkün deyildi. Odur ki, bu problemi həll etmək oğlunun payına düşdü və bunun üçün 17 il vaxt keçdi. Nəticədə bu problemi həll edən İlham Əliyev xalqı üçün, dövləti üçün mümkün olan hər şeyi etdi. Bu münaqişə onun diplomatik məharəti, təmkini, habelə iqtisadiyyatın inkişafına, hərbi siyasi fəaliyyətə dair strateji dəyərləndirmələrini, habelə Rusiya ilə dostlaşma eyni zamanda Türkiyə dəstəyi münasibətlərini saxlaması sayəsində həll olundu. Ötən illər ərzində məsələni sülh yolu ilə həll etməyə çalışdı. İlham Heydəroğlu ilə dəfələrlə görüşmüşəm. Demişəm ki, təmas qrupu çərçivəsində münaqişənin həll olunacağına bel bağlamaq mənasızdır. Çünki bizim ölkələrimizdə əmin amanlığın olmasında nə Amerika, nə Fransa maraqlıdır. Nəticədə o Rusiya prezidenti Vladimir Putinlə bir yerdə bu məsələni mükəmməl şəkildə həll etdi. O öz xalqı üçün tarix ən böyük prezidenti olaraq qalacaq deyə Rusiyalı deputat fikrini tamamlayıb.
Daxili İşlər Nazirliyi Baş Dövlət Yol Polis İdarəsi vətəndaşlara müraciət edib. Yeni Sabah az xəbər verir ki, Baş Dövlət Yol Polis İdarəsindən reporta daxil olan müraciətdə deyilir. Hava şəraitinin kəskin dəyişməsi ilə əlaqədar yollarda qəzalar və digər xoşagəlməz halların baş verməməsi üçün Baş Dövlət Yol Polis İdarəsi sürücülərin nəzərinə çatdırır ki, istifadə etdikləri nəqliyyat vasitələrinin texniki sazlığına diqqət yetirsinlər. Bəzi ərazilərdə qar yağması, yolların buz bağlama ehtimalının olmasını nəzərə alaraq belə hava şəraitində sürücülərə qış mövsümünə uyğun şinlərlə tərcih edilməmiş, eləcə də istismar müddəti çox olan, antiblok sistem tormoz sistemləri ilə tərcih olunmayan köhnə avtomobillərdən mümkün qədər az istifadə etmələri tövsiyə olunur. Eyni zamanda nəqliyyat vasitələrini idarə edən şəxslər hərəkət sürətini hava şəraitinə uyğun seçməli, zəruriyyət olmadan ötmə əməliyyatı aparmaqdan, qəfil manevrlər və kəskin tormozlama etməkdən çəkinməli, yola çıxmazdan əvvəl avtomobilin şüşə silgəcərinin və şüşə yanlarının xarici işıq cihazlarının işlək vəziyyətdə olmasına əmin olmalıdırlar. Piyadalar isə ancaq səki ilə hərəkət etməklə avtomobil yollarına çıxmasınlar və yollara yalnız müəyyən olunmuş yerlərdən keçsinlər. Bütün hərəkət iştirakçılarını özlərinin və digər şəxslərin həyat və sağlamlığına təhlükə yaranmaması üçün son dərəcə diqqətli olmağa, qaydalara riayət etməyə çağırırıq.